Son zamanlar ölkədə sürətlə qiymət artımı müşahidə edilməkdədir. Vətəndaşlar da bu işdən çox narazıdır. Şəhər sakinləri arasında sorğu keçirik. Görək, qiymətlər onları qani edirmi? Oftavoy un dükanlarıdır. Gör bir de un tapa bilirsən. Nə var qiymət qalxacaq, bunun hamısını gizlədiblər. Təxmini qiymət neçə olacaq belə? 50 manat, 300 manat. Məhsulların artmayanı yoxdur axı. Hər şey artıb. İnsanlar da işsiz, mən də onların biri. Balalarım az qalıb. Qani eləmir. Ya, ümumiyyətlə produktun demək olar ki, əksəriyyətində bəli, artım var. Sizcə, bəs nə qədər vətəndaş maaş almalıdır ki, bu artımlarla dolana bilsin? Minimum, vətəndaş ən azı 600 manata yaxın aylıq gəlir olmalıdır ki, yəni bunun kommunal xidmətləri, kommunal borcları var, digər, məsəl üçün, xeyir şey, şər şey. Ərzaqla ölçülmür ki, yəni ərzaqa da geyimi var, digər bir yerə gedməyə var. Yəni bunları nəzər alsaq, bugünkü günü çox artım çoxdur. Düzdür, qiymət artımları gedir hər zaman. Axşam yatırıb, səhər durub başqa qiymətdir. Ancaq qaldırım, artım. Nə deyim ki, valla 260 manat pensiya alıram. Ayın ortasına çatmır. Ortasına çatmır. O da ki, mən durum deyim ki, balıq kebabı yeyirəm, qoyun kebabı yeyirəm, yox. Sadəcə mal əti 3-4 kilo alıram, o mənə çatdırır. Görünən vəziyyətdə. Qaldı ki, un dünənə bizdə marketə gediblər, bir kamaz boşalıb, amma yoxdur. Tək-tək bir-bir rekvoy maşınları qoyub göndərilir. Onu. Onu. Nəyə görə dayandırırlar? Dayandırmırlar. Maşın gəlir boşalır. Baha satsın deyim mən. Gizlədirlər bir-bir maşınları qoyub satırlar. Bəli. Belədir. Xeyr. Qane etmir. Ona görə ki, bazar iqtisadiyyatına uyğun deyil. Bazarda hər şey bahadır. Pensiya aldığımız məbləğ bizə çatmır. Yağ da bahadır. Qabaq, məsələn, biz yağlarda ucuz qiymətə SSR-nin devrində. İndi yağ çox. Zellanda yağ 16-18 manat. Bunu almaq olmur. İşığın, qazın, pulun, suyun, bütün telefonu ödəyirsən, pensiyada heç nə qalır. Vəziyyət, mən deyərdim ki, çox acınacaqlı, çox. Yaşayış həddi yox, yox dərəcəsində. Bir millət kimi, durun deyim ki, millət yaşayır, millət belədir. Düzdür, yaşayan da var. Amma aşağı təbəqə çox. 200 əşər mi? Çatır mı? Ara çatır. Nəyə çatacaq? Bu bahacılığına nəyə çataca bilər? Misal üçün nə bahadır? Hər şey bahadır. Demir maşı heç bir şey ucuzdur. Hamısı bahadır. Hər şey bahadır. Yağdan tutmuş fiskaya qədər. Bəs vətəndaşlara nə qədər maaş verilməlidir ki, onlar dolana bilsin? Dolana bilsin aşağısı bir 600 manat, 700 manat. Bizi nə var ki orada? Bütün dünyada hamısı qalxıbdır, qalxıb boşudur. Nə deyə bilərim mən o barədə? Bax, bu marketlərdə qiymətlərin bu qədər kəskin şəkildə günü-gündən artması sizin ailə büdcənizə təsir etmir? Əlbəttə, hamıya təsir edir. O kimə təsir edir? Hamıya təsir edir. Ona nə ara bilərik? Neyinə bilərik? Bizim əlimizdən nə gəlir ki? Əsasən, hansı məhsullarda, misal üçün, artım hiss edirsiniz? Vallahi, indi vəziyyət çətindir. İndi yenə şükür Allaha nə qarar. Allaha şükür ki, yenə yaşayırıq. Biri var mənə dava-dalaş içində yaşayasam, biri var yaşayır da pis yaxşı, Allah. Elə demək olar ya, hamısı yağdır. Günü-gündən 10 köpü, 5 köpü, bir də görsən 20 köpü qoyurlar, elə günü-gündən də qalxır. Sir Almarketdə, sir Obada, yəni elə bütün mağazinlərdə elə qiymətlər artımı çox. Yox, dolanmaq olmur, 300 manatla yox. Elə mağazına girsən, elə heç nə almırsan, 10-15 manat. Həftə ərzində nə qədər pulunuz çıxır ərzaq məhsullarına?
Elə bir günə elə bir nə gün-gün nə alsın elə 10-15 manat çıxır da. Elə baxırsan ki, əvvəl məsələn 10-15 manata çox şey alırdın. İndi elə heç bir sumka heç olmur. Çox bahalıqdır, yox.